Dostlar, qaldığımız yerdən davam edək. Biz ilk dərsimizdə rekursiya anlayışından danışdıq. Binary tree necə görsənir, onlardan danışdıq və onlar üzərində necə rekursiyanın nə önəmi var, həmçinin onlardan da bəhs etdik. Və bu dərsdə istəyirəm yoldaşlar, sizinlə bərabər artıq binary tree üzərində addımlamanın müəyyən üsullarına baxaq. Buna əslində traversal techniques deyirlər, yəni ki, traversal gəzmə, dolanma, yəni ki, üzərində addımlama növləri, texnikaları. Dostlar, biz əslində bunu gördük keçən dərsdə, kiçik də olsa, əslində bizim də burada etdiklərimiz bu print olsun və digərləri, həmçinin ən sonda etdiyimiz print tree də əslində bu traversal növlərindən biridir ki, hansı birazdan göstərəcəm ki, əslində biz orada bilmədən də bunu etmişik. Dostlar, traversal növlərindən ümumiyyətlə deməli binary tree üçün əsas bir neçə məşhur növ var ki, bunlar in order, pre-order, post-order və level order. Bunların hər birini tək-tək danışacağıq yoldaşlar. Sadəcə ümumi bir giriş etmək istəyirəm. Bunlar ikiyə bölünür, depth first və həmçinin breadth first deməli növlərdir. Hansı ki, dərinliyə qədər, yəni birinci bütün səviyyələr üzrə gedir, daha sonra isə ən sonda bitirir işini. Digər isə yoldaşlar adı üstündə level orderdur. Bu da hər bir səviyyə üzrə addımlamanı gerçəkləşdirir. Yoldaşlar, biz əslində keçən dərsdə işlədiyimiz bu print tree dedik və dedik ki, hətta mən bunu göstərmək istəyirəm, elə birbaşa rekursiya dərsində bunu işlədik və bizim burada etdiyimiz, yəni ki, print tree dediyimiz, gəlirik burada debug edirik ilk öncə, daha sonra bir səviyyə aşağı düşürük. Yəni ki, n-in dəyərini, məsələn 4 demişiksə, 3-ə düşürük, 10 çapa veririk, 3, 2, 1, nə vaxta qədər davam edir yoldaşlar? Bu, n sıfırdan böyük olana qədər. Bunu da necə etmişdik yoldaşlar? Bunu necə burada çəkdik? Ən sonunda dedik ki, bu şəkildə, yəni ki, 2-dən əgər burada print varsa, bu şəkildə print 2, print 1 və s. gedir 0-a qədər. Daha sonra qayıdır ikinci printlər, yəni ki, print olmağa çalışır. Daha sonra ən üstdə olan, yəni ki, print 3-də olan ən əsas, yəni ilk başlanğıcda olan printdə geridə qaydanda, yəni bu başlayanda öz işinə artıq bu digər printlər başlayır və bunu biz nəyə bənzətdik əslində, nə ilə eyniləşdirdik? Dedik ki, orada olan bu yuxarıdakı olan sarı bölmə, yəni ki, görsəz 3, 2, 1, həmçində 3, 2, 1. Yəni ki, 3, 2, 1, 1 və 2, 1, 1 hissəsidir. Bu da əslində yoldaşlar 3 bunun başlanğıcıdır. 2, 1, 1 isə bunun sol və sağ tərəfidir. Və burada çəkdiyim 2 sarı isə də bunun sol və sağ tərəfini bəlli edirdi. Yəni ki, yoldaşlar, biz burada necə bir yəni gəzmə əməliyyatı, necə bir addımlama əməliyyatı icra elədik? Yəni ki, bizim addımlama əməliyyatımız, baxın, buradan, yəni ki, 3-dən başlayırdı. 3, sonra 2, yəni ki, 3, sonra 2, sonra 1, daha sonra digər birə keçirdi. Sonra buranın işi bitəndən sonra, yəni sol tərəfindən artıq heç bir data qalmadıq təqdirdə keçirdi 2-yə, sonra aşağı 1 və 1-ə. Yəni ki, bu rootdan, əsas kökdən başlayır, ən sol dibə qədər gəlir və ondan sonra isə ən sağ dibə qədər bu şəkildə addımlayırdı. Bax, bu yoldaşlar əslində, geri qaytarım traversala, deyəsən düzgün daxil olmadım. Hər bir halda yoldaşlar, bu əslində sayılır yoldaşlar bizim üçün pre-order deməli addımlama növü. Açılsın. Bax, burada pre-order addımlama növü var, hansı ki, biz bunu birazdan da zaten görəcəyik əsas realizasiya əsasında. Bax, həmin o pre-order, bizim etdiyimiz o, həmin bu pre-order sayılır. Lakin dedik ki, bundan başqa yoldaşlar, başqa növlər də var. Aydın məsələdir ki, bunlar da necə addımlama etmək olur. Yəni, biz məcbur deyilik də, ancaq kökdən başlayıb soldan sağa doğru gedək. Lazım olacaq ən dibdəkindən başlayıb ən sağ dibdə olana qədər və yaxud ki, kökə doğru qalxacaq və s. Kimi növləri də var. Mən istəyirəm ki, bu traversallarda onu göstərim. Həmən dostlar, bir ədəd nümunə olması baxımından bir binary tree çəkməyə çalışaq. Bu bizim yenə kökümüz olsun. Yenə 3 üzərinə gedək yoldaşlar, kiçik olması baxımından, həm asan, həm kiçik olması baxımından başa düşülməsi daha rahat olsun. Bu, bunun sol tərəfi 2, bu da eyni qaydada bunun sağ tərəfi deməli 2 olmuş olsun. Bunlar da özlüyündə deməli nəyə bölünür? 1-ə. Bu 2 də bölünür eyni qaydada 1-ə. Bu 2 bölünür eyni qaydada 1-ə və bu da bölünür sağ tərəfdə olan 1-ə.
Yoldaşlar, gəlin elə ilk öncə ondan danışaq. Ümumiyyətlə hansı traversal növləri var və necə bir sırayla, necə bir gedişatla gedir. İlk öncə onları incələyək, daha onları detallı bir analiz eləyək. Daha sonra isə bunların kod üzərində realizasiyası necə olur, onlara baxmağa çalışarıq. Yoldaşlar, ilk öncə elə pre-orderdan başlayaq, bildiyimizdən başlayaq, daha sonra digərlərinə keçərik. Dostlar, yazıram bura pre. Dostlar, pre-order kökdən başlayır, yəni ki, yuxarıda 3-dən başlayır. İlk öncə ən dibə qədər, yəni ki, bu 1-ə qədər, sol ən dibdə olana qədər addımlaya-addımlaya gedir. Yoldaşlar, bu deməkdir ki, biz burada 3, sonra 2, sonra 1 deməliyik. Demək yoldaşlar, necə olacaq? 3, 2, 1. Daha sonra nə dedik? Ən dibə çatmaq demək o deməkdir ki, yoldaşlar, artıq 1-dən sonra heç bir data yoxdur. Yəni ki, mən burada ancaq və ancaq kimin 2-nin alt, yəni ki, sol və sağını tətbiq eləməliyəm. O səbəbdən 3, 2 deyəndən sonra bir dənə də 1, yəni ki, 3, 2, 1, 1. Bu artıq bu yazıdan başa düşürük ki, biz burada olan birlər, yəni ki, bu 2-nin deməli alt komponentlərdir. Yəni ki, sol və sağ tərəfi sayılır. İndi eyni məntiqlə biz 3-ə yanaşası olsaq, 3-ün də alt komponenti bu 2-dir, lakin tək qalıbdır, yəni ki, cüt olmalıdır. Demək ki, buradan sonra da hara keçməlidir yoldaşlar artıq? Bu 2-yə. Keçdi yoldaşlar bu 2-yə və bu 2-nin də alt komponentləri var. Nədir bu? Sol və sağdır. O səbəbdən yoldaşlar 1 və 1 sayılır. Bu şəkildə yoldaşlar 3, 2, 1, 1 və 2, 1, 1 olaraq bu şəkildə davam edirdi. Hansı ki, biz elə keçən dərsdə də bax, etdiyimiz bu həmin onu göstəricisidir. Print tree əslində yoldaşlar, yəni ki, burada bizim üçün pre-order traversalı əslində edirdi. Və run düyməsinə klikləyəndə artıq 3, 2, 1, 1, 2, 1, 1-i burada görə bilərsiniz. Yoldaşlar, bu pre-dir. Bəs yaxşı, bundan başqa in order və post order da var depth first-də. Gəlin onu da baxaq. Yoldaşlar, in order-da isə vəziyyət necə dəyişir? İndi gəlin onu göstərim. İlk öncə bunları təmizləyək. Və in order-da isə yoldaşlar, məsələ necədir? Biz artıq rootdan deyil, biz ən dibdə olan, yəni ki, bu sol tərəfdə olan, ən dibdə olan bu 1 var. Biz bu 1-dən başlayırıq və üzərində hər bir halda addımlama edib, ən sonda, ən dibdə olanda da işi bitirəcək. Yəni ki, sol ən dibdən başlayıb, sağ ən dibdə olana paralel şəkildə addımlayıb və ən sağ dibində olanı tamamlayacaq. Bunu belə də adlandırmaq olaraq, deyək ki, izah etmək olar yoldaşlar. Bundan da əlavə, biz yoldaşlar, əgər bu şəkildə bir rəqəmlər silsiləsi düzəldəcəksə, bu elə binary tree-də olduğu kimi düzülməlidir. Yəni ki, 3 ortada olacaqdır. Onun sağ tərəfində nələr var yoldaşlar? 2 və 2-lər var, düzdürmü? Həmçinin bu 2-lərin sağ və sol tərəfində nələr var? 1, 1 və 1 və 1. Fikir verirsiniz yoldaşlar necə gəlir? 1, 2, 1, 3, 1, 2, 1 və s. bu şəkildə davam edir. Yəni ki, bu for döngüsü və s. alınacaq bir iş deyil. Bir şey yenidən xatırladım ki, yəni burada da eyni qaydada rekursiyadan biz yəni ki, istifadə edəcəyik və digərlərində eyni qaydada. Fikir verin yoldaşlar necə bir görüntü var? 1-in, yəni ki, daha sonra 3-ün özü ortadadır. Yəni ki, bizim rootumuz ortadadır. Onun sağ tərəfində 2 və 2. Həmçinin bu 2-lərin də sol və sağ tərəfində eyni qaydada nələr var? Bu 1-lər, yəni ki, mövcuddur. Bax, bu şəkildə dostlar, bizim qarşımızda bir yazı olmalıdır. O səbəbdə yoldaşlar 1, 2, 1, 3, 1, 2 və 1 olacaqdır. Dostlar, bunu mən indi daha asan olsun deyə yuxarıdan başladım, soluna, sağına yaza-yaza getdim. Təbii siz bunu bu şəkildə etmək istəməsəniz, yəni desəz ki, bunu necə etmək olar? Yəni ki, bunları yazmadan, bu şəkildə orta yazmadan ən yaxşı ala belə yadda saxlaya bilərsiniz. Yoldaşlar, ən dibdə olanı götürürsünüz. Deyirsiniz ki, 1, sonra qalxır 2-yə. Sonra qalxır, aşağı düşür 1-ə. Sonra bununla iş bitdi mi, sonra bundan başlayır artıq. Daha doğrusu, bununla iş bitəndən sonra, yəni ki, bununla iş bitmək demək nə deməkdir yoldaşlar? Bu birləri artıq çapa verdikdən sonra zaten ortada 2 də çapa verilmiş olur. Yəni ki, bu hissə ilə bitəndə bu hissənin üst mərtəbəsi 3 olduğu üçün 3 çapa verilir. Yəni ki, bu 1-dən sanki birbaşa bu 3-ə keçir. Sonra bu 3-ün alt komponentləri 2-dir. Onun da altı nədir? 1-lərdir. Yenidən yoldaşlar burada başlayır 1-dən, sonra 2-yə gedir, sonra 1-ə qayıdır.
Bu da bitəndən sonra yoldaşlar artıq bu axırıncı 1, yəni ki, daha doğrusu bəli, bu axırıncı 1 artıq 3-ə qayıtmağa ehtiyac yoxdur və bu axırıncı 1 bizim elə sonuncu nöqtəmiz olur. Çünki bizim şərtimiz nədir yoldaşlar bu səyahətlərdə? Əsasən bütün dəyərlərin üzərindən bir dəfə keçməli. Yəni ki, ikinci dəfə eyni dəyərə biz qayıtmamalıyıq və bu şəkildə davam etməlidir. Bu da yoldaşlar nə oldu? In order, yəni ki, traversal növlərindən sayılırdı. Təmizləyək həmən. Və bundan sonra yoldaşlar keçək biz nəyə? Post order'a. Post order da maraqlıdır yoldaşlar. Bu səfər post order və digərlərindən fərqli olaraq dostlar necə olacaq? Sırf artıq yoldaşlar yenə sol dibdən başlayacaqdı eyni qaydada və bu səfər in order'da olduğu kimi soldan başlayıb ən sağda bitirməyəcək işini yoldaşlar. Harada bitirəcək? Bu soldan başlayıb digərlərinin üzərində addımlayıb ən sonda gəlib hara çıxacaq yoldaşlar? Yenidən ruta çıxmış olacaq. Bu yoldaşlar pre, in və post. Biri rutdan başlayır, biri rutu ortaya alır, post isə rutu ən arxaya almalıdır. Hətta deyərəm ki, yoldaşlar pre-orderla post-order ilə adları üzərində zaten bir-birinin əksi sayılır. Necə əksi yoldaşlar? Baxın 3, 2, 1, 1, 2, 1 gedir. İndi diqqətlə baxın post necə gedəcək yoldaşlar. Birdən başlayır yoldaşlar, bu deyər 1-ə. Yəni ki, rutun solunun ən solunda, yəni ki, solunun ən solunda olanlar, mesela solunun solu nə deməkdir yoldaşlar? Bax, 3-ün solu 2-dir, düzdürmü? Solun 2-dir. 2-nin də altında bu 1-lər var. Və ya ki, əgər bu birlərin də altında başqa dəyərlər olsaydı, onları da sayacaqdıq. Lakin 2-nin altında ən axırıncı nöqtələr bu birlər olduğu üçün mən birinci bu biri, daha sonra bu biri çapa verəcəm. Yəni ki, 2-nin sol və sağını. Deyirəm ki, 1, 1. Bunlar bitdiyəndən sonra sol və sağların öz içlərində olan rutu, yəni ki, bu 2-ni çapa verəcəm. 2. Bunlarla işim bitdi mi? Bu 3-ün alt komponenti olan bu 2-nin işimiz bitdi deyə keçə bilərik bu digərinə. Və bunun da alt komponentləri kimlərdir? Bu birlər. Yəni ki, 1, 1. Bunlarla iş bitəndən sonra keçirik hara? Yuxarıki 2-yə. Bunlarla da işimiz bitəndən sonra bu ikisinin də rutu kimdir yoldaşlar? Artıq 3 sayılır. Və bu da 3 olaraq bu şəkildə addımlayacaq. Fikir verirsiniz yoldaşlar, tam pre-order'ın əks istiqamətində bir iş görmüş olur. Pre-order rutun özündən başlayır, gedir alt komponentləri gəzir. Post order'da isə yoldaşlar alt komponentlərdən başlayır, yuxarıya doğru, yəni ki, addımlama gerçəkləşir. Və fikir yoldaşlar həqiqətən də elədir. Birinci altlardan başlayır, sonra bir üstə keçir və ən sonda isə deməli ruta gəlib çıxır. Bax, bu şəkildə yoldaşlar post order'da bu şəkildə realizasiya olunacaqdır. Yoldaşlar, bunları geri qaytarım. Tez buranı təmizləyək. Bu şəkildə arada bunlar da silindi. 1, 1, 2, 1, 1, 2 və 3. Ən sonda isə yoldaşlar level order sayılır. Gəlin bunu da əlavə edək. Level. Və yoldaşlar level order isə adı üstündə hər bir səviyyə üzrə aşağı doğru addımlama sayılır. Yəni ki, bu dostlar ümumiyyətlə dərinlik olaraq, yəni ki, 3 dərinlikdən ibarət, düzdürmü? Yəni 3 səviyyədən ibarətdir. Hətta buna mən misal üçün desəm ki, 3 level, məncə düşünürəm ki, daha yaxşı bir göstərim olacaq. Yəni ki, baxın, birinci root gəlir, bu birinci səviyyəmizdir. Sonra rootun sağ və solu gəlir, bunlar artıq ikinci səviyyə sayılır. Bu ikinci səviyyənin də altları olduğu üçün bu da olacaq dostlar bizim üçüncü səviyyəmiz. Və bundan da varsa artıq aşağı doğru, bu da nədir yoldaşlar? Artıq 3, 4 və bu şəkildə davam eləyə gedir. İndi biz burada level order'da səviyyə düşəcəyimiz üçün yoldaşlar, birinci təbii ki də yuxarıdan aşağı başladığımız üçün birinci 3 çapa verilməlidir. Yəni ki, mən deyirəm ki, level olaraq 3-dən başlayıram. Daha sonra 3-ün sol və sağı, yəni ki, 2 və 2. Bu 2-nin biri solunu, biri isə sağını göstərir. Baxın, yoldaşlar, in order'da necə idi? Bu sol və sağlar bunun həqiqətən soluna və sağına yazılırdı və ya bu şəkildə qarşısına. Bunda isə yoldaşlar, level'da isə avtomatik şəkildə qabağına yazılmalıdır. Yəni ki, ikisi ardıcıl şəkildə 3-ün qarşısına yazılacaq. Bunlar da bitdi mi yoldaşlar? Hər ikisini qoyduq. Sonra bu ikinin də sıralı bir şəkildə soldan sağa doğru alt komponentləri yazılır. Misal üçün 1, 1, 1 və 1.
Dostlar, bu şəkildə də baxın, level order gerçəkləşir. Artıq bundan sonra yenə başqa bir data var olsaydı, onlar da bura yazılmalıdır. Məsəl üçün, bu 4 dənədir, düzdürmü? Yəni, bunların altında, məsəl üçün, əgər biz desəydik ki, 0 var, yəni ki, hər birinin altından 2 dənə asılır, düzdürmü? Yəni ki, 2 dənə burada, 2 dənə burada, sağ və sollardan danışıram. 2 dənə də buradadır, toplamda 8 olduğunu görürük. Yəni ki, burada əslində biz 8 dənə 0 yazmalıydıq. 3, 4, 1, 2, 3 və 4. Bu şəkildə elə bir ki, bizim qarşımıza bir nəticə çıxartmalıydı. Və dostlar, bu da level order sayılır. Hansı ki, bu şəkildə gerçəkləşir və bundan sonra yoldaşlar əslində düşünürəm ki, başqa bir şey danışmağa ehtiyac yoxdur bunlarla bağlı. Yəni ki, kağız üzərində bunların realizasiyası bu şəkildə gerçəkləşir. İndi isə gəlin yoldaşlar, bu kod üzərində necə olacaq, bir ona baxmağa çalışaq. Yoldaşlar, kod üzərində bunun realizasiyasını etmək üçün biz artıq rəqəmlərdən və s. istifadə etməyəcəyik. Bu daha işin bu hissəsində biraz bizə köməyimizə çatmayacaq o qədər də. O səbəbdən yoldaşlar, elə mən bu trim map'in ən azından trim map'ə oxşar bir və ya onun bizə görüntüsünü verməyi bacaran bir struktur qurmağa çalışacağam. Elə yeri gəlmişkən yoldaşlar, burada quracağımız strukturu biz aşağı yuxarı artıq trim map'in realizasiyasında da istifadə edəcəyik. Yəni ona oxşar bir şeylər etməyə çalışacağıq. O səbəbdən gəlin elə bəri başdan onu başlayaq, qurmağa çalışaq. Daha sonra isə bu pre-order və digərlərini, yəni ki, traversalların yəni ki, hansı növləri var, onlara baxmağa, yəni ki, kod üzərində onları necə reallaşdırmaq olur, onlara baxmağa çalışaq. Yoldaşlar, demək istədiyim nədir? Biz burada aydın məsələdir ki, fikir versəz 3, 2 və s. rəqəmlər yazıb gedirik. Dedik ki, bunların hər birini biz bir qutu kimi və ya ki, bir nod kimi götürə bilərik, düzdürmü? Biz zaten elə ilk dərslərdə də, ilk dərsimizdə də bundan bəhs edirdik ki, bunların hər biri bir noddur. Hətta yuxarıda xatırlayırsınızsa link list çəkmişdim. Dedim, link listdə bax bu şəkildə olur, lakin aşağısında trim map çəkdim ki, trim mapdə isə bu şəkildə olur. Yəni ki, link listdə biz next prev edirdiksə, burada isə nə edəcəyik yoldaşlar? Left, right eləyəcəyik. Bax, indi həmin onu gəlin kod üzərində bir, yəni ki, class modulunu əlavə etməyə çalışaq. Dostlar, o səbəbdən bura bir dənə class modulu əlavə edəcəm və adını da qoyaq elə CLS node. Dostlar, bizim nodumuz, yəni ki, bax bu görmüş olduğumuz nod nədən ibarətdir? Belə baxıram, ilk öncə özü. Zaten özünü yaratdıq, class modul olaraq özünü yaratdıq. Daha sonra isə yoldaşlar, içində olan bu dəyərdən. Yəni ki, içində hər hansı bir dəyər saxlayır, düzdürmü? İndi bizim nümunəmizdə yoldaşlar, biz ədədlər saxlayırıq. Elə ədədlər üzərindən gedərik, çox dərinə getməyə ehtiyac yoxdur hələ ki. O səbəbdən yoldaşlar, düşünürəm ki, burada belə bir şey edək. Yəni ki, class modulumuzun private memberlarını və ya public memberlarını yazmağa çalışaq. Yoldaşlar, biz normalda class modul dərslərindən bilirik ki, encapsulation qaydasına uyğun olaraq biz burada memberları private olaraq qeyd edirik. Lakin düşünürəm ki, buna ehtiyac yoxdur. İndi çox da dərinə getməyə, property falan yazmaq istəmirəm. O səbəbdən gəlin elə public eləyək. Zaten test olaraq əmək istədikdə siz işlədiyiniz zaman artıq real caselərdə private eləməyinizdə, encapsulation qaydalarına riayət etməyinizdə təbii ki də fayda var. Dostlar, bir value qəbul edəcək, as bir long kimi olsun. Dediyim kimi, işte variant da yaza bilərdim, amma ehtiyac yoxdur. Yəni, long yazaq, onsuz da rəqəm qəbul edəcək, başqa bir şey qəbul etməyəcək. Public m-value long deyirəm. Dostlar, bu bizim içərisində saxladığı dəyər. Lakin nə dedik yoldaşlar? Link listdə olduğu kimi bu özündə, yəni ki, link listlər özündən sonrakini saxlayırdısa, bu da özündən sonraki olaraq nəyi saxlayır yoldaşlar? Bunun həm leftini, həm rightını saxlayır. Left və right nə demək yoldaşlar? Elə node tipində olan left və node tipində olan right'ı saxlayır. Demək yoldaşlar, public m left as bir CLS node kimi, həmçinin public dostlar m right as CLS və node kimi bu şəkildə olacaq. Artıq bu bizim klassımızın ümumi strukturudur. Bu şəkildə bizim nodumuz yəni bu komponentlərdən ibarətdir. Yəni ki, mən bu nodu yaratdığımız zaman mən o nodu yaradıram. Onun içərisinə bir dəyər ötürürəm və yoldaşlar left və right'ı ötürməsəm belə ən azından yəni ki, bir işarə qoyuram ki, bir nothing qoyuram ki, yəni ki, sabahları onun içərisini doldura bilim və ya ki, ona gedən bir yol qoyuram. Bunu nə ilə oxşatmaq olar? Yenidən yoldaşlar, bir tərəfli link listlərdə necə idi yoldaşlar? Biz nodları yarada gedirdik. Bunlar arasında bağlantılarımız olurdu. Amma ən sonuncu nod hara işarə edirdi yoldaşlar? Nothing'e işarə edirdi, düzdürmü? Yəni biz artıq bundan başa düşürdük ki, burada artıq bizim link listimiz tamamlanıbdır. Bax, biz də buradan başa düşəcəyik yoldaşlar. Məsələn, təsəvvür edin ki, mən öz
deməli, binary mapimi qura gedirəm. Ən sonunda birdən sonra nə olmalıdır yoldaşlar? Bunun sağı da nothingdir, solu da nothing olacaqdır. Və bundan sonra başa düşəcəm ki, hə, söhbət burada artıq bağlanır. Yəni ki, bizim mapimizin artıq başqa hissəsi yoxdur. Bu şəkildə dostlar, artıq yekunlaşdıra biləcəm öz nəyimi, yəni ki, tree mapimi, daha doğrusu üzrə binary mapimi. O səbəbdən burada left və right-ı da yazırıq. Yaxşı, left və right, yəni ümumiyyətlə bu CLS node adında olan bu class modulumuz yarandığı təqdirdə bu müəyyən bir dəyərlər götürsün. Dostlar, bunun üçün initialize metodundan istifadə edək və yaxud ki, init bizim hansı ki məşhur olan initdən istifadə edək və init nə deməkdir yoldaşlar? Mən bu CLS nodun obyektini yaradandan sonra bu init metodunu çağıracağam və bu init metoduna yoldaşlar nə iş görəcəm? Ən azından init metodunu çağıranda içərisinə dəyərini verim. Yəni ki, boş bir dənə qutu yaratmayayım da, necə deyərlər, düzdürmü? Ən azından bir içərisinə bir, yəni bu value'suna bir məlumat əlavə edək. Bu məlumatı əlavə etmək üçün yoldaşlar nə iş görəcək? Value as bir long kimi bir dəyər qəbul edək. Elə n value bərabərdir value deyəcək. Yoldaşlar, bundan sonra təbii left və right-ı nothing eləməyimiz mütləqdir. Çünki biz hələ ki initialize edəndə bəli bir dəyər ötürürük. Deyə bilərsiniz ki, axı dəyər ötürürsən, niyə nothing eləyirsən deyərlərini. Bəli, dəyər olaraq ötürürük, amma təsəvvür edin yoldaşlar, biz necə eləyirik? Normalda map'i, yəni ki, bu binary tree-ni daha doğrusu çəkməyə başladığımız zaman biz bir root qoyuruq, düzdür? Birinci root'u qoyuruq, hər ki nə edirik? Bax, adi öz çəkəndə belə oxlarını çəkirəm, gözləyirəm. Nəyi gözləyirəm yoldaşlar? Digər nodları artıq çəkənə qədər. Bax, bu prosesdə belə mən əslində nodu yaradıb dəyəri ötürəndən sonra bu oxları çəkib gözləyirəm. Bax, həmin bu prosesdə də mən init deyirəm, dəyərimi ötürürəm, lakin digərlərini yoldaşlar. Yəni ki, set left bərabərdir nothing deyək. Həmçinin set right eyni qaydada nothing deyə bilərik. Bax, burada artıq biz init metodunda nodu yaradıb gözləyəcək. Eyni qaydada yoldaşlar, aşağıdakı nodu yaradıb nə edəcək? Gözləyəcək. Bax, bu gözləmə demək əslində nothing-ə işarə etmək deməkdir yoldaşlar. Bu da bizi kifayət edir ki, nothing-ə çatana qədər üzərində addımlamağa bizə köməklik göstərsin. Dostlar, bu bizim init metodumuzdur. Həmən sürətli bir şəkildə belə bir şeylər deyilik yoldaşlar. Təbii, məsələ budur ki, biz tutaq ki, hə, tamam, init vasitəsilə nodun özünü yaradırıq, amma dedik ki, nə edəcək? Lazım olanda bu nodun özünə, yəni ki, sol və sağ tərəfinə də başqa nodlar əlavə edəcək. Yəni ki, bu nodların əlavə olunması da yoldaşlar əslində nədir? Bu nodun, yəni ki, bu class modulun obyektin yaradılması, buna mənimsədilməsi prosesindən keçir, düzdür? O təqdirdə yoldaşlar, gəlin belə bir o zaman subprosedür yazaq. Deyək ki, set left. Yəni ki, mən init metodu vasitəsilə klassın özünü, yəni ki, nodun özünü yaratdım, ilkin dəyərini ötürdüm. İndi onun, bax, bu sol tərəfi nothing qalmışdı, axı, düzdürmü? Bax, indi bu aşağıda bu sol tərəfini artıq realizasiya etməyə başlayaq. Yoldaşlar, təbii ki də sol tərəfi də bir nod olduğu üçün o da value gözləyəcək bizdən və elə burada olan bu value-nu burada arqument olaraq ötürəcəm. Və indi burada yoldaşlar, set left nə deməkdir? Bax, normalda mən init vasitəsilə yaradanda bu nə dedik? Nothing olaraq işarə edir, düzdürmü? Yəni ki, mən gəlib burada belə bir şey eləyə bilmərəm. Yəni, misal üçün, mleft nöqtə valuesuna, daha doğrusu üzrə value ehtiyac yoxdur artıq, init deyək, düzdürmü? Zaten init metodumuz var artıq. Init metodunu vasitəsilə adi şəkildə bu şəkildə bunu yaradım. Düzdürmü? Bunu əslində edəcəyimiz iş budur, aşağı yuxarı. Lakin, sual vermə yoldaşlar, mleft hal-hazırda hazırdırmı? Yəni ki, bu bizi burada bir qutu olaraq gözləyirmi? Baxıram ki, xeyr. Nə kimi gözləyir yoldaşlar? Nothing kimi. Baxın, nothing kimi. Demək ki, yoldaşlar, biz ilk öncə nə iş görməliyik? Bu adamın leftinə ilk öncə yeni, yəni ki, new CLS node tipində olan bu obyektini yaratmalıyıq. Bu yaranandan sonra yoldaşlar, artıq burada görüntü necə olacaq göstərim. Bax, 3 normalda nothing idi, düzdürmü? Mən artıq set left etdiyim zaman nothing buradan silinir. Bunun əvəzinə CLS new node, yəni ki, yeni bir bu şəkildə nod əlavə olunur. Ondan sonra isə həmin o nodun, yəni ki, bu yaranmış bu nodun içərisinə int vasitəsi ilə dəyər yazılır. Yəni ki, misal üçün nə? 2. Dəyər yazılır, ondan sonra nə olur yoldaşlar? Həmin o sol tərəfin, leftin nothingləri başlayır. Yəni ki, bu şəkildə node və node deməli olmuş olacaq. Bax, bütün proses yoldaşlar
bu şəkildə davam edir. Gördünüz necə maraqlı, necə həmçinin də təmiz bir üsul oldu. Eynisini public sub'ı həmçinin də write üçün eləyək yoldaşlar. Write üçün eləyə bilərik və m write deyək. Həmçinin buradakını da m write-a çevirək. Eyni proses yoldaşlar. İndi yenidən çəkmirəm. Burada yəni ki write, set write etdiyimiz zaman yəni ki, burada notu silir yerinə qutu yaradır, onun yerinə ondan sonra nothinglər eləyir, içərisinə dəyərləri əlavə edir və s. Bu bizim yoldaşlar CLS nodumuz idi. Yəni ki, bir nod obyektini yaratdıq. Onun realizasiyasını bu şəkildə gerçəkləşdirəcəyik. Yoldaşlar, dedim ki, bu mənim indi ilkin binary, yəni ki, tree ilə bağlı olan ilkin biliklərdir artıq. Yəni ki, traversal metodlardır. Lakin təbii biz bunu bu şəkildə əlimizdən left və s. right eləmirik əslində. Sadəcə indi bunun real case-ində sizə göstərəcəm. Bu daha rahat bir üsullar vasitəsilə gerçəkləşir. Dostlar, bunu etdikdən sonra gəlin artıq indi binary treemizin özünü qurmağa çalışaq. Bir dənə yeni bir modul əlavə edirəm. Bu CLS noddan istifadə edərək bunu yaratmağa çalışacağım. Hətta bunu belə eləyək yoldaşlar, gəlin. CLS nodumuzun özünü bu şəkildə alaq bir kənara. Gözümüzün qarşısında dursun hətta. Biraz immediate pəncərəsini balacalaşdıracağım. Gözümüzün qarşısında dursun yoldaşlar bu. Modul 3 buradadır. Bunun üzərində işləyəcəyik. Bunları bağlayaq. Bunlar artıq bizə ehtiyac deyil. Və modul 3-dən başlayaq yazmağa. Dostlar, deməli belə. Dedik ki, necə olacaq bizim işimiz? Biz modul 3-də artıq istəyirəm ki, bu nodu, yəni ki, bu map artıq görüntüsünü kod üzərində yaratmağa çalışım. Yoldaşlar, bunun üçün bir ədəd sub main bir sub prosedur əlavə edək. Yoldaşlar, biz nə olursa olsun, bayaqdan fikir versəz, hər hansı bir binary tree yaratmağa başlayanda nə dedik? İlla ki, hardan başlamalıyıq yoldaşlar? Biz rootdan başlayırıq. Yəni ki, biz bayaqdan belə bir şey etmirik də, düzdürmü? Ən azından ki, aşağıda birləri çəkirəm, misal üçün 1-1. Sonra bunları 2 ilə birləşdirirəm. Belə bir şey yoxdur, düzdürmü? Və ya ki, bunun özünü 3 ilə birləşdirirəm və s. Belə bir şey yoxdur, düzdür? Biz nə iş görürük? İlk öncə 3-ü yaradırıq, daha sonra 2-2, daha sonra onların altları 1-1 və s. bu şəkildə davam edir. Bax, elə eyni prinsipdən istifadə edərək, gəlin biz burada root adında as bir new CLS, təbii ki, axır əvvəl, yəni root belə olsa bu bir node sayılır. Node, yəni ki, root tipində olan node tipi, yəni daha sonra root adında olan node tipində olan bir ədəd root yaradaq. Bu rootun yaradılması, yəni sadəcə obyektin yaradılması sayılır, amma bu, hələ ki, bu konteynerin qoyulması və s. deyil də, düzgün və içərisində məlumatın ötürülməsi deyil. Bunu eləyən kimdir yoldaşlar? Bu init metodu. Yoldaşlar, deyək ki, root.init və misal üçün 3 əlavə edək. Yəni ki, 3-ü bura əlavə edək. Yoldaşlar, bu artıq nə baş verdi? Yəni ki, init metodu vasitəsilə mən bu rootu artıq yaratdım və içərisində məlumatları ötürdüm və left'ini də, right'ini də həmçinin hələ ki qoydum. Yəni, təbii ki, burada indi mənim bu case'imdə bu şəkildə bir mənzərə ilə qarşılaşanda nə düşünməliyik yoldaşlar? Root yaranıbdır, left və right'ı hələ ki nədir? Nothing. Və dostlar, bundan sonra artıq nə iş görək? Root'un özünün deməli solunu və sağını yaratmağa başlayaq. Dostlar, root nöqtə artıq sağ və solunca yaradıq yoldaşlar. Set left-lə, set right-lə. Set left olaraq 2, həmçində yoldaşlar root nöqtə set right olaraq isə yenə 2-ni yaratmağa çalışaq. Lakin bax, indi dostlar, indi isə bunlar yarandı, düzdürmü? İndi isə bunlar yarandı. Bəs yaxşı, bunlar da yaranandan sonra bunların daxı özünün seti, yəni ki, left və right-ı var. Bunları necə yaradaq? Yoldaşlar, həmən ən sərgəl şəkildə leftlərin özünün öz altına yazacağım, right-ları da özünün öz altına yazacağım. Necə yazacaq yoldaşlar? Root nöqtə. Mən istəyirəm ki, nəyi yaradım yoldaşlar? Bu rootun solunun sol tərəfi. Yes, baxın yoldaşlar, çəkim hətta. Rootun solunun, onun da sol və sağ tərəfini. Demək ki, yoldaşlar, root dedikdən sonra onun leftinin, public olduğu üçün çata bilirəm, onun leftinin də initialize, daha doğrusu initialize ehtiyac yoxdur, zaten initialize olunubdur. Yuxarıda baxın, set left ilə initialize olunubdur. Nöqtə sadəcə set leftinə artıq nə edək? 1-i əlavə edək.
Dostlar, burası aydın oldu mu? Yenidən göstərim. Baxın, biz setleft deyəndə zaten bu əslində yaranmış olubdur artıq. Çünki niyə? Root.setleft demişəm. Yəni ki, bu artıq yaranıbdır. Mən bunu yaratmışamsa, bu da hələ ki nothingdir, yaranmayıbdır. Bunu realizasiya edən kimdir artıq? Baxın, setleft gəlir left hissəsində də eyni qaydada nodu yaradır. Right-ında yaradır. Setleft isə yəni ki, leftində yaradır. O səbəbdən root'un, yəni ki, bunun, leftinin, yəni ki, bunun da nəyi? Leftin də nəyi? Lefti. Həmçində leftin də nəyi? Right'ı. Bu səbəbdən root m leftin set leftinə 1, həmçində root'un m leftinin deməli set right'ına 1-i əlavə edəcəyik. Eyni prinsiplə yoldaşlar, root nöqtə deməli right'ının set leftinə 1, həmçinin yoldaşlar, root'un m, daha doğrusu set right'ına, daha doğrusu üzrəm m right bəli, daha sonra isə set right'ına deməli 1 əlavə edəcəyik. Yoldaşlar, baxın, root m left set left. Bu əslində dostlar ən dibdə olan sol ən dib sayılır, düzdürmü? Və right isə, bu da isə sağ ən dib deməli göstəricilərdir. Yoldaşlar, bax, bu şəkildə biz təbii manual olaraq bu binary map'i burada yaradırıq. Təbii ki də belə olmayacaqdır. Sadəcə dediyim kimi, sadəcə biz burada hələ ki traversalları öyrənirik, həm də ilkin binary'ni yaratmağı başa düşməyə çalışırıq. Daha sonra isə daha yaxşı variantlarına keçəcəyik. Dostlar, gəlin bunu bir yoxlayaq. Debug demək istəyirəm, print və nəyi yoxlayaq bilirsiniz? Məsəl üçün görək həqiqətən, bax, atıram. Məsəl üçün bu. Yəni bu hansıdır? Hansı noddur bu? Root'un sağının solu. Root'un sağının, o sağının da solu sayılır. Demək ki, yoldaşlar, mən gəlib burada əgər root, bu right'ının, left'inin əgər dəyərini, hansı ki m valuesunu çapa verməyə çalışası olsam, mənə əslində burada 1-i çıxartmalıdır. Düzdürmü? Gəlin baxaq görə həqiqətən də 1 verəcəkmi? Run düyməsindən klikləyəndə baxın, 1 verdi. Təsəvvür edin, burada mən 1 deyil də yoldaşlar, yazmışam misal üçün 15. Görək 15-i çıxaracaqmı? Yəni ki, bunu da necə tapacağıq yoldaşlar? Root'un biz sağının set leftinə 1 yazmışıq. Bunu 15 eləsək yoldaşlar, görək həqiqətən də indi 15-i çıxaracaqmı? Run düyməsindən klikləyəndə baxın, 15-i çıxarmış oldu. Demək ki, biz dostlar burada, yəni ki, öz deməli binary trimizi düzgün bir şəkildə realizasiya etmiş olduq. Əla. Dostlar, bura qədər aydın oldusa, artıq biz, yəni ki, bizim traversal metodlarını bunun üzərində, bax, bu qurduğumuz bu struktur üzərində necə gəzib dolaşıb, onların rəqəmlərini necə bura çıxaracaq, onlara baxmağa bir çalışaq. Yoldaşlar, belə bir şey etmək istəyirəm. Aşağıda bu metodların realizasiyasını aşağıda yazacağam. Yəni ki, sadəcə main-də elə ki, bizim deməli datamız yaransın, binary trimiz yaransın. Burada sadəcə onu call eləyərik. Digərlərini elə ki, çağırarıq. Dostlar, birinci başlıq ilə bizə ən asan olan pre-orderdan. Hansı ki, biz zaten pre-order dediyim kimi biz artıq onsuz da realizasiya etmişik. Burada yaratmışıq print tree vasitəsi ilə. Gəlin, bax, indi bunu normalda n böyükdür sıfırdan və s. yazırdıq. Bu şeydə necə olur? Yəni ki, bu root anlayışında left və right'da necə olur? Bir ona baxmağa çalışaq ki, əslində yoldaşlar, çətin heç bir şey yoxdur. Demək ki, birə-bir eynisidir. Sadəcə burada biz müəyyən deməli anlayışlarımızı dəyişəcəyik. Yoldaşlar, o zaman gəlin belə bir metod əlavə etmək istəyirəm. Metodumuzun adı olsun elə öz adı ilə. Yəni ki, sub deməli pre-order. Dostlar, pre-order metodu nəyi çapa verir? Baxın, yenidən bir nümunə olsun deyə yenidən göstərmək istəyirəm bizim ilk təhsil etdiyimizi. Print tree kimi bu pre-orderda nəyəsə çapa verməlidir. Yəni ki, çapa vermək dediyi də nədir yoldaşlar? Bu nodlarda olan dəyərləri elə ki, çapa verəcək. Düzdür? 3, 2 və s. 1. İndi biz burada fikir versəz print tree-də çapa verəcək dəyəri en az integer kimi götürmüşük. Lakin bizim burada artıq elə bir lüksümüz yoxdur yoldaşlar. Yəni ki, biz burada 3-ü 2-ni əlimizdən yaza bilmərik və ya ki, en az bir integer kimi yaza bilmərik ki, çünki artıq nəyinsə, yəni ki, rəqəmlərin azaldılması burada n çıxılsın bir vasitəsilə deyil yoldaşlar. Bu artıq left və rightlar vasitəsilə gerçəkləşməlidir. Çünki rəqəmlər artıq bizdə burada faktiki olaraq var. Bax, modul 1-də biz rəqəmləri özümüz balacalaşdırırdıq, kiçildə gedirdik.
Lakin burada elə bir lüksümüz yoxdur. Burada artıq bizim rəqəmlərimiz hazır qoyulubdur. Yəni ki, mən burada 3, 2, 1 yazmaya da bilərdim. Dostlar, buna yazardım 30, buna yazardım, yəni 25, 24 və s. Yəni fərqli-fərqli rəqəmlər də yaza bilərdim bura. 2 yazarıq, birini yoxlayarıq. Yəni ki, məcbur deyil, azal-azal getsin. Demək ki, bizim rəqəmlərimiz burada faktiki olaraq var. Sadəcə biz onlar üzərində artıq real gəzməyi bacarmalıyıq. Pre-order öz içərisinə nəyi çapa verəcəyini bilməlidir. Yəni ki, hansı nodun dəyərinə çapa verəcəyini bilməlidir. Node as CLS node tipində olan bir ədəd, deməli data götürsün, bir obyekt götürsün. Yoldaşlar, bu nə zamana qədər davam eləməlidir? Baxın, yenidən göstərim. En kiçikdir, en sıfırdan böyük olduğu müddətcə bu davam etməlidir. İndi mən burada bizim кейsimizə uyğun olaraq 0 yazmışam. Yəni ki, sıfırdan böyük olması təqdirdə. Amma bu sıfırdan böyük olmaya bilər. Yəni ki, bu mənfi lazım olsa yer gələndə mənfi ədədləri də qəbul edə bilər. Düzdür? Burada hansı ki, tipi long kimi götürmüşük onsuz da. Demək ki, biz burada elə bir şey etməliyik ki, bu addımlama gerçəkləşməlidir. Demək ki, ümumiyyətlə pre-order dedik ki, nəyisə çapa verəcək. Çapa verdiyi dəyər yoldaşlar, ilk öncə yəni asan olsun deyə onu yazaq. Debug print nöqtə node, bu da nəyi? Onun value'sunu demək çapa verməlidir. Birinci bu olmalıdır. Yaxşı yoldaşlar, bu nə zamana qədər davam edəcək? Dedik ki, bu o zaman davam eləməlidir ki, node artıq yəni ki, öz içərisində müəyyən obyekti deməli ehtiva edənə qədər. Yəni ki, belə bir şey ola bilməz də. 3-ü çapa verdi, laf gözəl, sonra 2-ni, sonra 1-i, sonra dayanmadan keçməlidir nothing-ə. Yəni ki, nothing deyə bir, yəni ki, nothing ümumiyyətlə obyektin olmaması deməkdir. Olmayan obyektin dəyərini necə çapa verə bilər, düzdürmü? Demək ki, yəni burada bir yoxlama edək yoldaşlar. Deyək ki, if əgər not is nothing-dirsə. Dostlar, nothing-dirsə o deməkdir ki, zen exit çap eləməlidir. Belə də yaza bilərsiniz yoldaşlar. Dedik ki, necə də yazmaq olar? Eyni qaydada. Not is nothing. Əgər node nothing-dən fərqlidirsə, nothing deyilsə, artıq daxilindəki debug'ı deməli işlədə bilərsən. Bu belə, düzdürmü? Bu şəkildə biz hansı ki, zaten bax, aşağı yuxarı eyni strukturu qurmağa çalışdıq. Bax, if əgər n0-dan böyükdürsə və yaxud ki, node ki, obyekti varsa, node içərisində hansı bir dəyər ehtiva edirsə. Daha sonra neynə? İçərisindəki debug'ı çapa ver. Daha sonrası yoldaşlar, biz əsas bizim addımlamamız. Yəni ki, mən root'u, misal üçün, ilk öncə root'dan başlayacağım təbii ki də. Root'u çapa verəcəm. Daha sonra aşağı düşüb 2-ni çapa verməlidir. Daha sonra aşağı düşüb 1-i çapa verməlidir. Yəni ki, yoldaşlar, burada müəyyən bir eyni əməliyyatın təkrarlanması baş verməlidir. Bu həm sola doğru, həm sağa doğru getməlidir. Və biz də bunu yoldaşlar keçən dərsdə rekursiya anlayışı vasitəsilə öyrəndik. Dostlar, bizim burada çəkdiyimiz hansı ki, böyük bir diaqram çəkmişdik. Bayaq göstərdim, sarılarla işarələmişdik. Yaxadısa 2 yerə parçalamışdıq. Demişdik ki, left və right-dır. Bax, burada əslində bizim printerimiz, dostlar, birinci printerimiz left üçün işləyirdi. Yəni ki, işin sol tərəfi üçün işləyirdi. Printer isə hara üçün işləyir yoldaşlar? Sağ tərəf üçün işləyir. Hətta yoldaşlar, gəlin bunu bir daha göstərim, tam aydın olsun. Bax, rekursiya mövzusunda düzdürmü? Yəni ki, biz bunu çəkmişdik sarılı vasitəsilə. Yəni göstərim, həmən açılsın. Deməli, burada çox fikirləşdim. Okay. Deməli, yoldaşlar, burada fikir verin. Biz hansı ki, onu realizasiya eləmişdik burada. Bax, fikir verin, sol tərəfdə olan bu hissəyə, biz sırf bax, bu birinci printdən çıxan oxu əlavə eləmişik. Ondan çıxan ox bu sol tərəfi, yəni bizim ilk hissəsini düzəldibdir. Aşağıki isə yəni ki, bizim sağ tərəfimizi düzəldibdir. Demək ki, yoldaşlar, bizim birinci hissədə yazacağımız azalma əməliyyatı, aşağı addımlama əməliyyatı sol tərəf üzrə addımladı. Bu isə, aşağıdakı isə, yəni ikinci isə sağ tərəf üzrə addımladı. İndi yoldaşlar, biz burada print n çıxılsın 1 yazmaq lüksümüz yoxdur. Amma bildik ki, bu n çıxılsın 1 əslində sol aşağı dibə doğru addımlama sayılır, düzdürmü? Ay sol. Bax, belə olan təqdirdə mən gəlib artıq pre-order bu nodun, təbii ki də çıxılsın 1 falan yazası deyiləm, nodun, yoldaşlar, m leftini yenidən pre-order'ın özünə təkrar o left üzərindən addımlaya bilməsi üçün yenidən rekursiya etdirəcəm. Yoldaşlar, bu bizim burada yazdığımızın demək ki, birə-bir eynisidir. Və bu bizim left üçün keçərlidir. Həmçində yoldaşlar, eynisini biz right üçün də
keçərli eləyə bilərik. Bu da bu şəkildə yoldaşlar. Fikir verin, demək ki, bizim yaratdığımız strukturun birebir eynisi oldu. Dedik ki, n çıxılsın 1 sol üçün işləyir, print 3 ikinci printer isə sağ üçün işləyir. Bax, burada biz artıq o sağı solu artıq bax gözümüzlə görə bilirik. Bu artıq sol tərəf üzrə. Yəni ki, hər bir nodun sol nodlarını rekursiyaya etdirəcək. Aşağıdakı isə ancaq və ancaq sağları rekursiya etdirəcək. Bu şəkildə döngümüz yaranmış olur. Yoldaşlar, tövsiyə edirəm ki, bu hissədə bax bu çəkdiyimiz bu diaqramı rəqəmlər üçün deyil, bax bunlar üçün yenidən özünüz bir çəkib yoxlayasınız. Onda artıq hər şey sizə aydın olmuş olacaq. Yoldaşlar, indi gəlin bunu çapa verməyə çalışaq. Deyək ki, burada yoldaşlar pre-order. Yaxşı, ilk öncə nod olaraq nə göndərəcək yoldaşlar? Ki, zaten burada bütün hamısı yoldaşlar root nodunun daxilindədir onsuz da. Yəni ki, rootdan törüyübdür hamısı sağına soluna. O səbəbdən burada başqasına baxmağa ehtiyac yoxdur. Birbaşa pre-order deyib rootu göndərək. Başlanğıc olaraq onunla başlasın ki, zaten bizə də o maraqlıdır. Çünki nə dedik yoldaşlar? Bizim rootumuzda, daha doğrusu bizim traversal metodlarımızın elə pre-order'ı necə başlayır? Birinci köklə başlayır. Baxın, birinci 3 ilə başlayır. Daha sonra isə digərlərinə keçməlidir. Dostlar, bu hissəyə qədər artıq başa düşdük, düzgün işləyir. Run deyək, bura qədər gəlsin. Bundan sonrasına baxaq. Root başlayır yoldaşlar. Root təbii ki, nothingdirmi? Baxıram ki, xeyr. Root'un value'su nə oldu yoldaşlar? Baxın, 3 göstərir. Demək ki, bura nə çapa veriləcək? 3. Dostlar, indi baxın, root'un sol tərəfini yenidən pre-order eləyir. Yəni ki, yenidən çapa verməyə çalışır. Qalxır yuxarıya onun dəyərini. Yəni ki, 2-ni çapa verdi. Onun da, yəni ki, o sol tərəfində sol tərəfinə. Yəni ki, baxın, root'u çapa verdi. Bax, keçdi hara? Leftə. Yəni ki, root'un leftinə keçdi. Sonra root'un leftindən də hara keçdi yoldaşlar? O leftin leftinə. Yəni ki, root'un leftinin leftinə keçdi. Yəni ki, 1-ə keçdi. Orada da əgər dəyər varsa, ki, var imiş, onu da çapa verir. Yəni ki, 1 çapa verir və bir dəfə də root'un sol tərəfinə, yəni ki, artıq bu ən dibdə olanın leftinə keçməyə çalışanda görürük ki, yoldaşlar, nədir? Node artıq nothingdir. Gördünüz? Nothing oldu yoldaşlar. Geri qayıtdı hara artıq? Yuxarıya doğru. Yəni ki, 2-nin özünə və oradan da hara keçir yoldaşlar? Sağa. Baxın, bu səfər bayaqdan left'i göndərirdi pre-order üçün, rekursiya etməsi üçün. İndi isə right'i göndərir. Baxın yoldaşlar, right deyirəm. Bu da gəlir, 1-i çapa verdi. Və yoldaşlar, run deməsinə klikləyəndə artıq bundan sonra, təbii burada biz 15 yazmışıq, fikir versəz. Bu yoldaş elə bayaq onu demək istədim ki, xatırlayırsınızsa, burada biz 3-2-1-1 yazırıq. Yəni bizə asan olması üçün, bunu yaratmaq üçün yazıram bu şəkildə. Amma əks təqdirdə başqa rəqəmlər yazsaz heç bir fərqi yoxdur. Yəni uyğun bir şəkildə çapa verəcək. Yəni bu 15-i silək hələ ki və bunu yenidən run edək. Run düyməsinə klikləyəndə baxın yoldaşlar 3-2-2-1-1 həmçində 2-1-1 olaraq bu şəkildə çapa vermiş oldu. Gördünüz yoldaşlar, yəni ki işlədiyimiz o keçən dərsdə işlədiyimiz rekursiyanın əslində görün binary tree-də hansı anda bizim yəni ki köməyimizə çatır. Dostlar, bu bizim pre-order'ımız idi. Hansı ki bu şəkildə pre-order realizasiya olunur. İndi gəlin digərlərinə də sıralı şəkildə baxaq. Dostlar, ikinci olacaq da bizdə deməli in order. Hansı ki in order isə yoldaşlar necə idi? İlk öncə gəlin görüntüsünə baxaq. 3 ortada hər birini sol sağ elə gedirik, düzdürmü? Bax, bu yoldaşlar artıq bundan sonra siz bunu məntiqini başa düşməlisiniz. Biz ilk öncə çapa verib, daha sonra aşağıya doğru addımlayırdıqsa, birinci debug olurdu. Yəni ki, node value çapa verilirdi. Daha sonra sol və sağa doğru addımlama gerçəkləşirdi. Yəni ki, bizim adı üstündə pre-order, yəni ki, addımlamadan öncə çapa veririk, daha sonra addımlayırdıq. Lakin in order'da isə yoldaşlar, necə olacaq? Fikir verin, ortadan başladığı üçün, yəni ki, biz burada həm addımlayıb, həm çapa verib yenidən addımlama etməliyik. Yəni ki, biz bu ortadan başlamalıyıq, sonra sola və sağa doğru addımlamalıyıq. Sonra o sol və sağın özünün soluna və sağına doğru addımlamalıyıq. Yoldaşlar, fikir verirsiniz burada, yəni ki, biri var, çapa verib sonra addımlayım. Çapa verirəm, sonra addımlayıram. Çapa verirəm, sonra addımlayıram. Bu pre-order'ın gedişatı idi. Lakin in order'da isə yoldaşlar, deməli nə olacaq? Bir dəfə çapa verilib, bir dəfə addımlama, yəni ki, sıralı şəkildə olmalıdır. Yəni ki, yoldaşlar, mən bunu buradan kopyalayacağım, çox vaxt getməsin deyə. Adına qoyacağım sadəcə in order. Və yoldaşlar, burada da dəyişək, in order deyək. Demək istədiyim nədir yoldaşlar? Biz
ilk öncə in orderda biz root'u göndərəcəyik, düzdürmü? In order üçün hətta bunu dəyişək burada. Root'u göndərəndə yoldaşlar, mən istəmirəm root birbaşa çap olunsun. Çünki o pre-orderın anlayışıdır. O pre-orderın deməli gedişatıdır. In orderda isə yoldaşlar, bu düşməlidir ilk öncə hara qədər? Bax, ən dibə qədər. Yəni ki, bax bu 1-ə qədər düşməlidir. Dostlar, düşmə əməliyyatları bizdə bunlar idi, düzdürmü? Yəni ki, left-inə, right-ına və ya ki, modullar göstərdiyim kimi N1 çıxılsın N1-lər və s. aşağı doğru düşmə əməliyyatını icra edirdi. Demək ki, mən gəlib burada məntiqən bu sol tərəfdə olanı debug'ın üzərinə qalırsam, birinci bizim kodumuz yuxarıdan aşağı doğru oxuna gələndə, birinci bu left-i görsə, hər dəfə özünün çağırası olsa, bu ən dibə qədər gəlib düşəcək, düzdürmü? Düşəndən sonra ən dibdəkini artıq çapa verə bilər. Və ondan sonra qalxsın, right-ı eyni qaydada çapa versin və digərlərinə geçsin. Və yoldaşlar, bax, bütün məntiq bundan ibarət olacaq. İndi gəlin bunu da yoxlayaq. In order'a qədər run deyirəm, gəldi. Dostlar, diqqətlə baxın, indi F8-dən gəlirəm. Normalda root göndərmişəm. Root'un leftini götürür. Qalxır yuxarı. Root'un lefti varmı? Baxıram, var. Onun da lefti varmı? Baxıram, var. Bəs yaxşı, onun da mı lefti var? Baxır yoldaşlar, artıq nothing. Demək ki, artıq bura çatanda proses dayanır. İndi bundan sonra yoldaşlar, mən axı bizim ən axırıncı atdığımız addım bunun üzərində idi, düzdürmü? Bunun üzərində olduğu üçün və onun da əgər mən nodunu, value'sunu daha doğrusu çapa vermək istəsəm, bu şəkildə baxın yoldaşlar, çapa verilmiş oldu. Artıq bax bu nod çapa verildi. Artıq bundan sonra yoldaşlar biz yəni ki, lazım olan nodun right-ına qayıtmağa çalışaq. Yoldaşlar, bu nodun right-ı varmı? Baxıram ki, noddur, düzdürmü? Bu nod çağırıldığı anda bu kodlar işləyəcəkmi? Təbii ki də yox. Baxın yoldaşlar, üzərindən keçdi, getdi və artıq birbaşa fikir versəz, endifdə biraz fırlanandan sonra gəldi birbaşa nodun üzərinə, yəni debug'ın üzərinə gəldi. Yəni ki, nə yuxarıdan aşağı doğru heç birinin üzərinə, birbaşa gəldi bunun üzərinə. Niyə bilirsiniz yoldaşlar? Əslində bu birləri çapa verməmişdən əvvəl bunların çapa verilməsini gözləyən kim idi? Bax, bunların çapa verilməsini gözləyən bax bu 2 idi. Əslində hal-hazırda bu geriyə, yuxarıya 2-yə doğru qayıtmış oldu. Dostlar, yenə deyirəm, bunları ayrıca çəkməyinizdə fayda var. İndi mən bu dərs üçün, keçən dərsdə artıq bunu eləmişəm deyə yenidən etmək istəmirəm. Dərs çox uzanmasın. Halbuki hal-hazırda bax, bu nodun üzərinə artıq qayıtmış oldu. Onun dəyərini indi çapa verəcək. Verin, 2 oldu. Və dostlar, bu şəkildə artıq bundan sonra davam eləsə, təbii burada yoldaşlar biraz debug hissəsi qarışdı. Yəni, yenidən bunu çapa verməyə çalışaq. Run düyməsinə klikləyəndə, baxın, 1, 2, 1, 3, 1, 2, 1. Yəni, bunu, misal üçün, belə götürsəm, bunu buradan, burada Excel-də əlavə eləyəsə olsam bura, təbii bunu necə əlavə eləyək, şey kimi, transpose kimi. Baxın, yoldaşlar, necə görsənir? 3 ortada, 2 sol tərəfində nələr var? 2-lər. Yəni ki, onun sağ və solu. Bu 2-lərin də sağ və solunda nələr var yoldaşlar? 1-ləri, baxın, bu şəkildə dayanıbdır. Biraz daha artıq rəqəmlər olsa, eyni qayda yoldaşlar bu şəkildə sol-sağ eləyə getməlidir. Bax, bu da yoldaşlar nə oldu? Bizim üçün in order sayılır. Dostlar, depth first ilə bağlı sonuncu post order var. Post order da eləmək istəyirəm. Post order isə yoldaşlar, dedik ki, nədəsində pre-orderın tam əksidir. Yoldaşlar, tam əksi sayılır. Yəni ki, mən burada artıq post orderda 1, 1, 2, 1, 1, 2, 3. Yəni ki, birinci başlamalıyam yoldaşlar ən dibdə olan soldan. Sonra keçməliyəm onun qonşusuna sağa. Sonra keçməliyəm hara yoldaşlar? Onun artıq üzərinə. Yəni ki, ikisi bitdəndən sonra, yəni ki, yuxarıdan, aşağıdan yuxarıya doğru çap əməliyyatı deməli, gerçəkləşməlidir. Hara qədər? Root'a qədər. Bunu da yoldaşlar, ən sadə məntiqlə necə yazacağıq? Gəlin, pre-order'ı götürün buradan, yenidən əlavə edin bura. Altına qoyaq post order və post order. Yoldaşlar, dedik ki, nə olmalıdır? Birinci, ən dibə qədər gəlməlidir. Çünki niyə? Baxın, bizim 1 və 1 deyirik. Yəni ki, ən dibdəkiləri götürürük. Yəni ki, həm sağ tərəfdən, həmçində sol tərəfdən, yoldaşlar, sol və sağ tərəfdən bu ən birinci dibə enməlidir.
onları çapa verib daha sonra bir üst yuxarısına qalxmalıdır. Yoldaşlar, biz burada çapa verib sonra dibə enirdiksə, indi bunu tərsini eləyəcəyik. Yəni ki, ilk öncə sol və sağ tərəfdən dibə enib, daha sonra isə nə edəcəyik? Onu çapa vermiş olacaq. Yoldaşlar, indi gəlin baxaq. Birbaşa istəyirəm ki, bunu elə birbaşa debug, yəni ki, run eləyək, debug etməyimizə ehtiyac yoxdur və run düyməsinə klikləyəndə baxın 1 1 2 1 1 2 3 və s. bu şəkildə getdi. Tam da bizə istədiyimizi fikir versəz vermiş oldu. Bu şəkildə yoldaşlar, bu da bizim nəyimizdir? Yəni ki, post orderumuz sayılır. Yəni depth ilə bağlı olan bu üçünə də hamısına baxdıq. Dostlar, bayaq dediyim məsələni gəlin indi yoxlayaq. Bax, hər birinə fərqli rəqəmlər yazıram. Bu şəkildə, baxın, 25, daha fərqli rəqəm bu şəkildə. İndi görək dostlar, bunlar necə? Məsələn, elə hansı olsun bizim üçün rahat hansı idi? Pre-order idi, düzdürmü? Gəlin elə pre-order üzərindən gedək. Və yoldaşlar, run düyməsinə klikləyəndə baxın 3, 24, 11 hamısını cavab verdi. Hansı sırayla verir yoldaşlar? Birinci 3. Düzdürmü? Hansı ki bu bizim nəyimizdir? Rootumuzdur. Daha sonra 24'dür. 24 hansıdır yoldaşlar? Bu rootun sol tərəfidir. Fikir verin, set left demişəm. Sonra 11'i deməli çapa verdi. Bu 11'də nədir? Rootun solunun solu. Baxın left, set left demişəm. 11. Sonra 101 gəlir. Rootun solunun sağı. Daha doğrusu üzrəm, rootun solunun sağıdır. Baxın, root, set left demişəm. Sonra həmin rootun leftinə right demişəm. O da 101'dir. Və digərləri də eyni qaydada bu şəkildə çapa verilmiş olur. Yəni ki, məcbur deyil. Yoldaşlar, sıralı şəkildə eləyək. Sadəcə sıralı şəkildə olması bizim başa düşməyimiz baxımından yaxşıdır. Amma əks təqdirdə bu şəkildə də həmçinin eləyə bilərsiniz. Yəni ki, yoxlamaq baxımından eləyə bilərsiniz. Dostlar, bunların hamısı, danışıqlarımız hamısı depth first sayılırdı. Gəlin o zaman sonuncu məsələmiz, yəni ki, breadth first'ə də baxaq eyni qaydada. Hansı ki, orada isə yoldaşlar biz artıq level order deməli addımlamasını gerçəkləşdirməliyik. Level order'da nədir yoldaşlar? Yenidən demək gərəkirsə, ilk öncə biz yuxarıdan 3 və s. bu şəkildə başlayırıq. Hansı ki, birinci ilk səviyyə olur, sonra ikinci səviyyə olur, sonra üçüncü səviyyə olur və s. Yoldaşlar, icazənizlə buranı mən biraz təmizləyim. Burası çox qarışdı biraz. Bayaqdan üzərində işlədik deyə belə bir şeylər. Bu, ən azından artıqların hamısını silək. Çox qalmağına gərək yoxdur deyə düşünürəm. Bu notları da silək yoldaşlar, artıq gərək yoxdur. Bunları da silək. Təbii oxunu silməyə ehtiyac yox idi, amma bunu da silək, bunu da silək. Bir iki dənəsini buradan silək, söhbəs eləyir. Yaxşı. Deməli, bu oxunu yerindən geri qaytarım. Bu şəkildə yoldaşlar, belə idi bizim ilkin görüntümüz. Dedik ki, birinci hardan başlayacaq yoldaşlar? Birinci yuxarıdan başlayacaq. Daha sonra ikinci level'a keçəcəyik. Daha sonra üçüncü level'a keçəcəyik. Və bu şəkildə bizim adlamamız gerçəkləşməlidir. Yoldaşlar, fikir verin, burada necə bir görüntü var? Yəni, biz əslində burada sıralı şəkildə, yəni ki, bir növbəli bir şəkildə, yəni ki, bu üç ilk öncə root çapa verilir. Daha sonra bu ikisi növbəyə girir, düzdürmü? Bir-biri ardınca cavab verilir. Daha sonra bunlar növbəyə girir, hamısı bərabər və bunlar da sıralı şəkildə, yəni ki, nə olur? Yəni ki, çapa verilə gerir. Və yoldaşlar, elə həqiqətən də siz axtarış etdiyiniz zaman, ümumiyyətlə bunu öyrəndiyiniz zaman da özünüz görəcəksiniz ki, level order'ın ən yaxşı gəzmə üsulu üzərində, yəni ki, traversal etmək metodlarından biri elə queue məntiqinə əsaslanır, yəni ki, sıralı çapa verilmə məntiqinə əsaslanır. Elə biz birinci 3'ü çapa verəcəyik. Ondan sonra sıraya salacaq, bu 2'ləri çapa verəcəyik. 2'lərin də sırasına salacaq, 1'ləri çapa verəcəyik. Və bu şəkildə sıralı şəkildə bir ərreyin daxilindən bütün hamısı çapa verilə getməlidir. Yoldaşlar, o zaman gəlin bunun kod hissəsində necə bu realizasiya olunur, bir ona baxmağa çalışaq. Biraz yer ayıraq yoldaşlar. Həmən deyirəm sub level deməli order. Level order'da yoldaşlar, burada mən artıq birbaşa bəzi məsələləri deyəcəm sizə ki, burada sıralı şəkildə necə etmək olar bunu yuxarıdan aşağı. Çünki biz burada təbii bizə məsələn root verilir. Biz bu rootun dərinliyini ölçə bilmirik. Düzdürmü ki, mən indi hal-hazırda şəkil qabağımda da görə bilirəm. Məsəl üçün burada 3 dənə dərinlikdən ibarət. Mən deyə bilərsiniz ki, ən uzağa burada bir döngü başlat, 3'ə qədər addımlı və s. Amma bu hər zaman belə olmur təbii ki də. Biz bunu dinamik bir şəkildə başa düşməlidir ki, bizim kodumuz ki, burada neçə dənə deməli addım var, neçə səviyyə var, neçə dərinlik var. Onları artıq başa düşməlidir özü. Bunun üçün yoldaşlar, biz artıq belə statik olaraq hansı bir rəqəm yazmırıq, fərqli bir üsuldan istifadə edəcəyik. Yoldaşlar, bizim üçün
ərri məntiqini icra edən, bu nodları sıraya salmağı bacaran birincisi Q məntiqimiz var, aydın məsələdir ki, lakin biz indi burada Q-nu burada import eləməmişik və ümumiyyətlə yenidən yaratmağa gərək yoxdur. VB bizə collection adında bir deməli struktur bizə təklif edir. O səbəbdən dim as new collection adında bu deməli kitabxanamı gətirirəm, bu klassımı gətirirəm. Məsələn, bu collection elə özü də bir data struktur saymaq olar bunda. Çünki içərisində hətta deyirəm ki, data struktur da elə belə baxanda collection başqa dillərdə olan dictionary və s. çox bənzəyir. Xüsusilə C# və s. olan və ya C++-da olan o unordered map və s. anlayışları var. Hansı ki, onlara çox bənzəyir. Yəni ki, collection necə, ümumiyyətlə collection necə istifadə olunur, bir dənə sürət bir şəkildə göstərim ən azından. Add, count, item və remove olaraq 4 əsas metoddan ibarətdir. Add dediyimiz zaman yoldaşlar fikir versəz, item və key olaraq 2 dənə bizdən deməli dəyər tələb eləyir. Bu nədir yoldaşlar? Deməli, misal üçün mən tutaq ki, yazsam bura 1 və bura key olaraq da yazsam bura misal üçün A. Düzdürmü? Və gəlib burada debug.print eləsəm və Q1 desəm yoldaşlar bu şəkildə və run düyməsinə təbii burada 1 yox, daha doğrusu key, yəni ki, burada bizim keyimiz A-ydı, itemimiz 1 idi. Yəni ki, mən gəlib burada Q mötərizədə A-ya müraciət eləyəndə run düyməsinə klikləyəndə bu bizə 1 qaytarır. Fikir verdiniz? Və ya ki, burada 100 yazım. Misal üçün, run düyməsinə klikləyəndə bu bizə 100 qaytarır. Nə demək yoldaşlar? Bu, collection özlüyündə item və keydən ibarətdir. Mən item və key, item əlavə etdiyimiz kimi key də əlavə edə bilərik. Və biz bu keyyə müraciət eləyəndə keyyə uyğun gələn qarşısında hansı itemdırsa, onu bizə qaytarmağı bacarır. Mən bu keyi yazmaya da bilərəm yoldaşlar. Bu şəkildə olduğu təqdirdə sadəcə itemin özünü də əlavə edə bilərəm. Çünki fikir versiniz, burada kvadrat mötərizədə yazırdı. Artıq bundan sonra mən bu dəyərə çatmaq istəyirəmsə, sadəcə yoldaşlar onun sıra nömrəsini əlavə edə bilərəm. Yəni ki, bunu əslində biz burada item kimi əlavə edirik, lakin bu arxa planda buna həmçində bir sıra nömrəsi qoyur. Dostlar, arraydə biz buna indeks deyirik, lakin collectionda bu indeksləmə deyil artıq. Əslində indeksləmədir də, amma hər bir halda sıfırdan başlamadığı üçün tam indeks demirəm bura, tam çaşqınlıq olmasın. Bu misal üçün Q add demişəm 100, daha sonra 101, nə bilim başqa rəqəm qoya bilərəm. Bunlar yoldaşlar 101, 102 elədikcə bunların da əslində qabağına 1, nə bilim 2 bu şəkildə yaza-yaza gedir əslində arxa planda. Biz də bundan yola çıxaraqdan yoldaşlar, baxın, misal üçün mən 2-yə, 3-ə misal üçün müraciət etdiyimiz zaman run düyməsinə klikləyəndə baxın mənə 102-ni qaytarmış oldu. Və bu şəkildə yoldaşlar eyni qaydada nə etmək olar? Misal üçün debug yox, üzr istəyirəm, Q.remove desək və Q-nun birincisini mən silmək istəsəm və ondan sonra misal üçün yoldaşlar daha doğrusu debug.print Q elə yenə birinin özünü çapa vermək istəyəndə bu da işləyəcək yoldaşlar. Düşünə bilərsiniz ki, biri silib necə biri çapa verə bilirsən. Çünki normalda arraydə belə bir şey yox idi və ya digərlərində. Lakin bilməyinizi istəyirəm ki, yoldaşlar collection elə bir strukturdur ki, mən birincini siləndə bunu silir, digərlərini onu yerinə gətirir. Yəni ki, normalda bu 1, 2 və 3 idi, düzdürmü? Bu biri silir və digərlərini isə müvafiq şəkildə düzəldir. Yəni ki, 1-2 sayılır. Baxın, yoldaşlar, misal üçün geri qaytarım. Bax, bura qədər addımlasın, məlumatlar əlavə olunsun. Remove deyir, nəyi səhv etdik? Burada bir dənə baxım. Q-remove, Q1 demişik. Əslində hər şey düzgündür, amma yaxşı bir yenidən çapa verək. Subscript out of range nədir? Q-add düzgün edir yaxı biz burada. Üzr istəyirəm, dostlar, remove-da burada Q-remove yenidən Q1 yazmağa ehtiyac yoxdur çaşdım. Burada 1 yazmaq, yəni ki, sadəcə burada yəni ki, sıra nömrəsini yazmağımız kifayət edir. Üzr istəyirəm, mən çaşdım burada. OK, yenidən run düyməsinə klikləyək. Baxın, burada remove deyir. Fikir verin, debug Q1-i də artıq çapa verəndə, run deyəndə fikir verin, bizə 101-i qaytarmış oldu. Normalda birinci sırada əslində 100 idi, lakin bu səfər nəyi qaytardı? 101-i qaytarmış oldu. Yəni ki, yoldaşlar, collection bax bu şəkildə işləyir. Yəni ki, bir Q məntiqində, sıralama məntiqində işləyir. Elə bizə də əslində biz burada lazım olan həmin o məsələ olacaq. Dostlar, bu bizim collectionımızdır. Collectionımızı bir yaratdıq. İndi təbii collectiona məlumatları əlavə etmək üçün, xüsusilə də cari məlumatları, yəni ki, mən bu dəqiqə hansı səviyyədəyəm, hansı səviyyədə olan məlumatları əlavə eləyəcəmi də bilməkdən ötürü bir ədəd yoldaşlar current, dim current as CLS node tipində olan
cari adında bir node tipində olan bir deməli dəyişən ya da bir obyekt yaratmağa çalışaq. Dostlar, başlayan kimi, yəni ki, bu level order'ı biz çağıracağıq bu şəkildə. Mən istəyirəm ki, başlayan kimi bu QAdd deyək və bu collection-a elə ilk sıraya root'un özünü əlavə edək. Dostlar, təbii burada root'u şeydən götürəcəyik. Aydın məsələdir ki, buradan götürəcəyik. Root as bir CLS node kimi. Yoldaşlar, bu root elə collection-a ilk əlavə olunan mənim ilk sırada duran bax bu rootumun bu nodu olsun. Yəni mən elə istəyirəm ki, əslində sıralı şəkildə yuxarıdan aşağı doğru yaparım, düzdürmü? Mənim sıralamama birinci bu əlavə olunsun, bu da çapa verilsin. Bunu çapa vermək üçün yoldaşlar biz normalda nə iş görürük? Yəni debug.print root.valuesunu çapa verəcəyik. Lakin bu root value çapa veriləndən sonra yoldaşlar bu nə olmalıdır? Yəni ki bu deməli növbəti rootun alt mərtəbələrinə, yəni ki sol və sağına, o solların və sağına, həmçinin özlərinin sol və sağına keçid əməliyyatı icra olunmalıdır. Və bu dostlar nə vaxta qədər davam edəcəkdir? Əslində collection çünki fikir versəniz yoldaşlar, təbii mən burada indi root yazdım, yəni bunu birazdan dəyişəcəm. Yəni ki bu debug anlayışı collection içərisində nə varsa onun üzərinə gedəcək. Yəni ki mən root'u burada birbaşa çapa verməyə məsələ düzgün deyil. Bu əslində collection içərisində varsa əgər, həmin o collectionda sırada nədirsə, çünki mən nətər gəldi öz başıma eləyə bilmərəm. Sırada nə varsa, 3-dür, o 3-ün altında 2-lər varsa bu 2-lər, bunların da altında bu 1-lər varsa bu 1-lər çapa verilməlidir. Bu səbəbdən yoldaşlar, mən istəyirəm ki, burada belə bir yoxlama eləyim. Dostlar, bu proses nə vaxta qədər davam etməlidir? O vaxta qədər ki, collection içərisində artıq dəyər qalmayana qədər. Yəni ki, bütün collectionda olan dəyərlərin hamısı, o sırada olan dəyərlərin hamısı buradan silinib, gedib hamısı çapa verilib və silinəndən sonra. Çünki biz çapa verdiyimiz kimi onu artıq sıradan çıxartmalıyıq. Həqiqətən də sıra Q məntiqi, sıra məntiqi necədir? Bizim bir kassa düşünün. Kassada ilk sırada duran öz işini, biletini alır, sonra bu kassanı tərk edir, düzdürmü? O birlər də onun sırasına gəlir. Bu da bax burada da eyni qəddə biz həmin o işi deməli icra etməliyik. Gəlib burada QAdd root deyədikdən sonra yoldaşlar, bu prosesin nə vaxta qədər olacağını bilmədiyim üçün do while'dan istifadə edəcəm ki, çünki normalda bilsəydim zaten for'dan və s. istifadə edərdim. Və do while q.count adında yoldaşlar, burada bu şəkildə bir metodu var idi. Əgər bu sıfırdan, yəni ki, böyük olduğu təqdirdə, yəni ki, sıfırdan böyük olmaq nə demək yoldaşlar? Yəni ki, collection içərisində əgər dəyər varsa, bu proses davam eləsin. Amma əksəriyyəti zaten çıxacaqdır. Yaxşı, gördüyü iş nə olacaq yoldaşlar? Mən istəyirəm ki, collection'ın elə sırada olanı, yəni ki, normalda soldan sağa doğru sıralı şəkildə düzdürmü? Mənə lazımdır ki, ilk sırada olan nədir? O ilk sırada olanı mənim üçün çapa versin. Dostlar, mən gəlib burada, bax, indi burada belə bir iş görə bilərəm. Hansı ki, biz current yaratmışdıq. Bax, bu currentdən istifadə edəcəm. Çünki niyə? Çünki biz collection'dakını çapa verəndən sonra onu silməliyik. O səbəbdən yoldaşlar, mən istəyirəm ki, bu do while'ın içərisində set current deyim və Q birinci sırada olana müraciət edeyim. Dostlar, birinci sırada artıq bizə maraqlı deyil. Hansı olursa olsun, zaten bizə o maraqlıdır ki, yəni ki, sadəcə orada məsələn dəyər olsun. O dəyərin hansı olması maraqlı deyil ki, zaten bizim məntiqimizdə birinci 3 gələcək. O 3 özünü çapa verəndən sonra deməli, estafeti necə deyirlər, ötürəcək onun altındakı left və right-a, onlar ötürəcək özlərinin left və right-ına bu şəkildə davam eləməlidir. Set current deyirəm. Bu current içərisində hal-hazırda ilk başlanğıcda root, daha sonra isə digərləri olmalıdır. Və bunun üçün yoldaşlar debug print deyəcəm və burada dostlar current value-nu artıq baxın çapa verə bilərəm. Bax, bayaqları root.value yazmışdım, ehtiyac deyil. Amma root.value-nu o zaman yaza bilərəm ki, ancaq root-u çapa verirsəm. Amma bu dedik ki, root artıq təkcə root çapa verilməyəcəkdir. Düzdür, ilk dəfə yəni ki, çağırılanda baxın, root add olunduğu üçün elə bu Q-nün, yəni ki, collection ilk sırasında olan elə root'un özü olacağı üçün yoldaşlar, current'də o mənimsədilir və onun da dəyəri çıxardılır. Lakin nə edəcək yoldaşlar? Biz burada bu dəyərlər çapa verildikdən sonra, bu hissəyə qədər aydındır. Bundan sonra yoldaşlar biz aşağıya doğru deməli bir addımlama gerçəkləşdirməliyik. Aşağı doğru, həm sola doğru, həmçində sağa doğru eyni qaydada addımlama gerçəkləşdirməliyik. Dostlar, bax, biz burada bayaqları
pre-orderda da və ya digərlərində onu necə edirdik? Normalda debug edirdik, nəticəni çapa verirdik. Məsələn, pre-order daha yaxşıdır bu nümunədə düşünürəm ki, pre-orderda necə idi? Yəni ki, məlumatımızı çapa verirdik, sonra sol və sağa doğru deməli addımlama gerçəkləşdirirdik, düzdürmü? Bax, bizim də əslində burada etməyimiz aşağı-yuxarı odur. Mən bunu çapa verəndən sonra nə etməliyim dostlar? Aşağı doğru addımlama etməliyəm. Yaxşı, gəlin indi bu addımlamanı da etməyə çalışaq. Lakin dostlar, bu addımlama artıq təbii mən normalda necə sadə şəkildə yazırdım, node.left və s. Bu şəkildə asan olmayacaqdır. Yəni ki, bu qədər sadə olmayacaqdır. Çünki biz bilmirik ki, yəni ki, bizim hal-hazırda collectionımızda məsələn, indi ilk dəfə ötürüləndə rootun içərisinə, yəni ki, collection içərisinə bir dənə root ötürülür. Amma ondan sonra başqaları da gələcək axı. Bunu da nəzərə almalıyıq. Yəni ki, yoldaşlar, biz mütləq collection içərisindən hər şeyi həll eləməliyik. Lakin collection-a gəlib çıxana qədər də cari olan root nodun da həmçinin leftini, rightini yoxlamalıyıq. Məsələn, biz normalda ilk dəfə root ötürürük onun içərisinə. Bax, rootun özünü current-ə gətiririk. Current-ün özünü də çapa verəndə rootun dəyəri çapa verilmiş olur, düzdürmü? İndi mən burada istəyirəm ki, o zaman yoxlayım ki, əgər current-in, yəni ki, artıq burada rootdur və s. fərq etməz. Bu rootun əgər altında, yəni ki, leftində hər hansı bir dəyər varsa, arkadaşlar, normalda biz nə iş görürdük? Bu rekursiya vasitəsilə bunu yenidən çağırırdıq, düzdürmü? Yəni ki, subprosedurun özünü yenidən çağırırdıq. Lakin burada rekursiya artıq ehtiyac olmayacaq yoldaşlar. Çünki mən artıq mənim rekursiya işimi görən və ya ki, bizim sıralı şəkildə bu işləri görən kimdir? Collection-dır. Və bu collection-a add eləyəcəm. Əgər dedik ki, left-i varsa, bu left-ini. Həmçində yoldaşlar, eyni bərabər zamanlı, əgər current-i də, burada not, əgər current-ində əgər right-ı varsa, is nothing, Q add current-in right-i əlavə olunacaqdır. Yoldaşlar, üzərindən yenidən keçmək istəyirəm. Biz burada ilk dəfə çapa, yəni ki, işi başlatdığımız zaman ilk öncə bu collection-a bir dənə root içəriyə daxil olacaqdır. Hətta bunu gəlin çəkək göstərək yoldaşlar. Ən azından bunu çəkək ki, bu önəmli məsələdir. Bu bizim yoldaşlar collection-ımız olsun. Collection. Bir gün yazmadım ya. Düz istəyirəm. Deməli, collection yazaq. Və yoldaşlar, bizim bu collection'ımıza ilk dəfə kim ötürülür? Yoldaşlar, bizim rootumuz. Düzdürmü? Root ötürüldü. Baxdıq ki, həqiqətən içərisində bir dəyər var və onu current-ə mənimsətdik və bu current-ün özünü nə edirik? Yəni ki, current dediyimiz də burada əslində rootdur. Bu rootun özünü deməli, çapa vermiş olduq. İndi burada biz yoldaşlar çapa verəndən sonra artıq current-in sağını və solunu yoxlamalıyıq. Yəni, current dediyimiz də nədir artıq? İlk dəfə rootdur, başqa vaxtda nədir? Digərləri. Sağına və soluna baxırıq ki, nə var yoldaşlar? Həqiqətən dəyər var. Dəyər olduğu üçün yoldaşlar, əgər dəyər varsa, bax bu roota, yəni daha doğrusu bu collection özü istəyirəm, rootdan sonra, elə həmən sonra, bax bu rootun sol tərəfini, həmçində bu rootun, bax elə sağ tərəfini, yəni ki, right hissəsini artıq ötürə bilərik. Fikir verdiniz yoldaşlar, necə sıralı şəkildə düzüldü. Burada 3, rootun lefti zaten 2-dir, rootun da right'ı zaten 2-dir. 2-2. Fikir verin, 3, 2, 2. Zaten bizə lazım olan oydu. Sonra, tutaq ki, right, təbii ki, indi bu necə olacaq yoldaşlar? Fikir verirsiniz, hər dəfə 1-i çapa verir, düzdürmü? Çünki mənim zaten Q məntiqimdə də məqsədim odur ki, hər dəfə mən bu Q-yə müraciət etdiyimiz zaman, xatırlayırsınızsa, data strukturlarının o bir dərsini keçmişdik, mən həmişə ilk sırada olanı oradan götürüm, pop eləyim, pop və ya ki, pop back eləyim və s. O səbəbdən dostlar, biz burada artıq current-də yenidən rootu saxlaya bilmərik. Ya current-ün özünü dəyişməliyik, ya da ki, oradan collection içərisindən o birincini silməliyik. Nöqtə remove deyəcəyik və buradan biri bayaqki kimi silə bilərik. Baxın, yoldaşlar, artıq bundan sonra geri bu remove edəcək. Nəyi remove edəcək yoldaşlar? Əslində bunu remove edəcək və sıraya kim gələcək yoldaşlar? Artıq deməli, rootun left-i gələcək. Dostlar, fərz edin ki, bu da çapa verildi. Tamam. Artıq bu da çapa verildi.
Çünki current artıq özündə left-i saxlayır və bu left-in left-i varmı? Baxıram ki, yoldaşlar var. Bu left-in left-i budur, right-i da budur. Demək ki, sıra şəklində nə olmalıdır yoldaşlar? Bizim gözləntimizdə bu çapa verilən kimi elə həmin o deməli rootun left-inin left-i və yaxud da ki, belə yazmaq olar. Left left, həmçində left right. Bax görürsünüz yoldaşlar, çapa verilənə qədər hamısı sıralı şəkildə yazıla gedəcək. Bax, gəlin indi bunu debug eləyək. Hətta bunu burada locals pəncərəsində də görməyə çalışaq. Bu şəkildə belə olsun. Run düyməsindən klikləyək. Təbii burada level order'da root ötürək. Run düyməsindən nəyə düzgün yazmırıq? Root ki, altında xətt var. Və run düyməsindən klikləyək, başlasın. Yoldaşlar, baxın indi collection yaradıldı. İçərisinə, yəni ki, nə ötürülür? Bir dənə root ötürüldü. Dostlar, baxın indi collection içərisində bir item var. O zaten bizim bir dənə item elə bizim öz rootumuzdur. Bu root yəni zaten count, yəni ki, bu collection içərisində dəyəri varsa əgər nə baş verirdi? Current'e keçir. Birinci dəyəri götürür. Collection birinci dəyəri ilə bu item 1'dir. Onu götürür hara? Bizim bu current'e. Baxın yoldaşlar, current'in içərisində açdığımız zaman value-nun 3 olduğunu görə bilirsiniz. Yəni ki, bu rootun özünün olduğunu göstərir. Həmçində collection içərisindəki item 1'i açsaz, bunun da 3 olduğunu burada görə bilərsiniz. Bu da zaten rootu göstərir. Rootu çapa verir yoldaşlar. Yəni həmin dəyəri çapa verir. Yəni 3'ü çapa verir. Sonra deyir ki, həmin bu item 1'in, düzdürmü bu current'in? Bu item 1'in left'i varmı? Baxıram ki, həqiqətən normalda zaten açanda görünür. Var. Demək ki, həmin bu collection'a nə edir? Həmin o left'i əlavə edir. Fikir verir dostlar, item 2 gəldi. Bayaqları bizim çəkdiyimiz kimi. Həmçinin right'ını da əlavə edir. Baxın dostlar, item 1 3'dür. Item 1 2, item 3 2. Fikir verin dostlar, 3 2 2. Tam da bizim istədiyimizi əslində verir. Sıralı şəkildə yuxarıdan aşağı addımlayanda zaten bunlar çapa vermiş olacağım. İndi mən bu 3'ü çapa vermişəm deyə əslində mən burada bu item 1 artıq burada olması gərəkmir. Çünki biz artıq növbət dəfə current'ı mənimsətmə etdiyimiz zaman və debug etdiyimiz zaman mənim artıq item 2 birinci sırada olmalıdır ki, onu götürə bilsin. Demək ki, mən burada olan birinci sırada olan dəyər nədirsə, onu silirəm. Baxın, dolayısıyla silindi. Item 1'in yerində artıq 2 və 2 qaldı. Bu proses nə zaman qədər davam edir yoldaşlar? Fikir verin, ən sona çatana qədər, fikir verirsiniz, bəzi nöqtələrdə 5'ə qədər gəldi. Bu 5'lər hansı 5'lərdir yoldaşlar? Baxın, 2, 1, 1, 1 və s. olanlardır. Fikir verin, ən sonunda 1-1'lər qaldı. Hansı ki, bu hansı 1-1'lərdir yoldaşlar? Left'in right'ı, həmçində yoldaşlar hansılardır? Burada right'ın left'i, həmçində right'ın right'ı. Yəni ki, bu ən dibdə olan bu dəyərlərin hamısını bu şəkildə baxın, 4'ün də burada düzübdür. Sıralı şəkildə bunlar da çapa versə, baxın yoldaşlar, bizim istədiyimiz alındı. Fikir verin, 3, 2, 2, 1, 1, 4 dənə 1 burada görə bilərsiniz. Dostlar, bax, bu da danışdıqlarımız hamısı level order'a aid olan bir məsələ idi. Bu sonuncu üzərində özünüzə işləyərsiniz, özünüzə praktika eləyərsiniz. Və dostlar, bununla belə əslində biz bu dərsimizi yekunlaşdıra bilərik. Olmayanda ki, artıq bu dərsimizdə biz əsas traversal mövzularına və s. baxdıq. Bu binary tree-də yetərə qədər önəmli bir məsələ idi. Yəni ki, onun üzərində gəzilməsinin, dəyərlər üzərində addımlamanın, yəni ki, söhbət burada qurulmuş binary-dən gedir yoldaşlar. Təbii ki, qurulmuş, biz burada binary-mizi ilk öncə qurduq, binary tree-mizi. Daha sonra onun üzərində addımladıq. Bu şəkildə yoldaşlar, traversal metodları vasitəsilə qurulmuş olan, hazır olan binary tree üzərində addımlama edə bilərsiniz. Yoldaşlar, biz gələn dərsdə binary tree-nin artıq real bir nümunəsinə baxacağıq. Hansı ki, binary tree bizə əslində hansı hallarda bizim köməyimizə çata bilər və yaxud ki, digərləri niyə, digər data strukturlar keçmişik, onlar niyə həmin caselərdə bizə kömək göstərmir, onların araşdırmasına eləyəcək, onları incələyəcək. O səbəbdən yoldaşlar, bugünkü dərsimiz bu qədər. Gələn dərsdə görüşənədək.